Ucar rayon mərkəzi kitabxananın 3 saylı filialı Çiğni Kəm kitabxanasının filial müdürü Bədalova Zeynəb Zərimxan Yaqub Xocalım, ay Xocalım şeirim. Bu dağların qoynunda yaşıl bir kənd var idi. Əlvan saray, güllü bağ, gen aynə bənd var idi. Neçə dodağı şəkər, söhbəti qənd var idi. Neçə incə bir gözəl, sülfü kəmənd var idi. Yoxdu daha, nağıldı, itdi, batdı, dağıldı. Mənim şirin qafiyam, mənim üçcə heycalım, Xocalım, ay Xocalım. Nə möcüzə göstərim, nə cürə imkan tapım, qan itirən kəslərin damarına qan tapım, hansı yolu seçim ki dərdinə dərman tapım, amansız cəmiyyətdə sənə nə aman tapım, millətə mi güvənim, torpaqdan mı güc alım, Xocalım, ay Xocalım, sənə yas verənlərə yas dalınca yas gərək, İgidlərim öyməli, oğullarım xas gərək, dəmirdən geyim gərək, poladdan libas gərək, ölümə ölüm gərək, qisasa qisas gərək, gərək səndən ötəri qala yıxım, bürcalım, Xocalım, ay Xocalım. Həyat şirin, yol çətin, ölüm ucuz can baha, baş qaldırıb ağrılar dözmür ürəklər daha. Təslim olmaq yaraşmaz bugün ağrıya, aha. Yalvarmaq istəyirəm Peyğəmbərə, Allaha. Haqqımı qaytarmağa bir ömürdə borcalım, Xocalım, ay Xocalım. Töküldülər üstünə quduz kimi, ac kimi. Şumladılar yer kimi, qırdılar ağac kimi. Dağıtdılar çöllərə əsir, yalavac kimi. Səni qaldıranmasan başın üstə tac kimi. Tarixin yaddaşında çətin qalxım ucalım, Xocalım. Ay Xocalım, bizdən ürək istədin, ürək vermədik sənə. Bizdən kömək istədin, kömək vermədik sənə. Bizdən qanad istədin, lələk vermədik sənə. Aylarla su vermədi, çörək vermədi sənə. Buraxdıq öz başına əlimizdən cənnəti. Sənsiz nəyimə gərək, Məkkə görüm, Xocalım, Xocalım, ay Xocalım. Təzədən yandı xallar muğamın nəvasında, bayquşlar ötür bugün bülbülün yuvasında, biqeyrət oğulların şan şöhrət havasında, kəmsürsə dövlətlərin vəzifə davasında. Harayla çatmağa tapılmadı macalım, Xocalım, ay Xocalım. Yerbəyir eləməmiş sevincimi, dərdimi, bir-birindən seçməmiş mərdimi, namərdimi, əjdahalar əlindən qurtarmamış yurdumu, tanrının qırmancına döndərməmiş ordumu. Qoy gəlməsin ölümüm, qoy çatmasın əcəlim, Xocalım, ay Xocalım, Xocalım, ay Xocalım.